Şəmkirdə mağazada baş vermiş mənimsəmə faktı ilə bağlı təqsirləndirilən şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Bu barədə Şəmkir rayon prokurorluğundan məlumat verilib. Bildirilib ki, Şəmkir rayon sakini Ramin Əliyevə məxsus Zirvə adlı marketdə pul vəsaitinin mənimsənilməsi faktı ilə bağlı Şəmkir rayon prokurorluğunda Cinayət Məcəlləsinin 179.3.2-ci külli miqdarda mənimsəmə və ya israf etmə maddəsi ilə istintaq aparılır. İstintaqla həmin mağazada kassir işləmiş Şəmkir şəhər sakini Laura Əliyevanın işlədiyi 2017-2020-ci illər ərzində ona etibar edilmiş 451.688 manat məbləğində pul vəsaitinin mənimsəməsinə əsaslı şübhələr müəyyən olunub. Dekabrın 17-sində Laura Əliyeva Cinayət Məcəlləsinin qeyd edilən maddəsi ilə təqsirləndirilən şəxs qismində cəlb olunaraq barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda istintaq davam edir.